Zeytinyağının əsas komponenti olan olein turşusu bədxəstəli şiş yaradır. Harvard Universitetinin alimləri araşdırmanın nəticəsini Harvard qəzetində dərc edib. Onkologiyada əsas diqqət ilkin şişin çıxarılması ilə yanaşı, metastazın qarşısının alınması olub. Nəticədə süd vəzi, dəri, yoğun bağırsaq və digər xərçəng növlərinin erkən aşkarlanması üçün proqramlar hazırlanıb. Uğurlu müalicə metodları yaradılıb. Metabolizm üzrə köməkçi professor Jocelyn Ubellaker xərçəng hüceyrələrinin limfa düyünlərində olein turşusu onun qoruyucu yağ örtüyü yığdığını aşkar edib. Qabıqqan dövranında xərçəng hüceyrələrinə hücum edən, onları ideal şəkildə məhv edən və bununla da metastazın qarşısını alan sərbəst radikallara qarşı qalxan rolunu oynayıb. Komanda xəstənin pəhrizindəki olein turşusunun bu prosesdə əlavə rol oynayıb-oynamadığını və əgər belədirsə, pəhrizdəki dəyişikliklərin metastaz ehtimalına təsir edib-etməyəcəyini aşkarlayıb. Professor James bildirib ki, əsas məqsəd metastazın necə baş verdiyini anlamaq və qarşısını almaq üçün müdaxilə etməkdir.